Kanal 13 xəbər verir ki, Komsomolskaya Pravda radiosunun efirində Dövlət Dumasının deputatı, Rusiya Liberal Demokrat Partiyasının lideri Vladimir Jurnovski böhrandan çıxış yolunu təklif edib. Bundan sonra nə etməli? 30 ildir, orada belədir. Erməni problemini götürsək, artıq 300 ildir, hətta 1000 ildir çarəni padişahın dövründə olduğu kimi görürəm. Rusiyanın bir hissəsi olan İravan quberniyası. Bax, onda hər şey sakitləşəcək. Deputatın sözlərinə görə, hamını danışıqlar masasına oturtmaq mümkün deyil. Ermənistan parlamentinin qərar qəbul etməsi lazımdır. Görürsən, parlamentin iclası hələ keçirilməyib. Çünki Paşinyanın mənim addımım partiyası iclasa gəlmir və buna görə də iclas baş tutmur. Yəni, orada dəyərmi masa mümkün deyil, deyə Jurnovski izah edib. Vladimir Jurnovski qeyd edib ki, ermənilərin özlərindən əlbəttə ki, Rusiyaya qoşulmaq istəkləri barədə soruşulmalıdır və imtina edəcəkləri təqdirdə Ermənistana kömək etməyə lüzum qalmayacaq. İstəmirlərsə qalsınlar, ancaq oraya daha heç bir əsgər göndərməyəcək, yardım göstərilməyəcək. Amerikalıların isə kömək göstərməyə daha ağlabatan deyil, deyə Vladimir Jurnovski fikrini yekunlaşdırıb. Partiya sədri hesab edir ki, Ermənistanda hakimiyyət dəyişikliyi qaçılmazdır. Onun proqnozuna görə, yaxın günlərdə Respublika vətəndaşları yeni bir siyasi rejim formatında oyanacaq. Jurnovskinin fikrincə, Nikol Paşinyan tezliklə xaricə qaça bilər və ya Amerika səfirliyində gizlənə bilər. Dəyişiklik qaçılmazdır. Hakimiyyətə gələn şəxs isə Rusiya pərast olmayacaq. Hər halda NATO tərəfdarının da olacağını gözləmirəm. Amerika yönlülər Paşinyanın şəxsində bugün iqtidardadırlar, deyə Rusiyalı siyasətçi əlavə edib.